أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على سيدنا ونبينا وحبيب قلوبنا وشفيع ذنوبنا أبي القاسم محمد اللهم صل على ve âlihi teyyibîn el-tâhirîn el-mukerremîn el-muntecebîn vel-lârnu alâ erdâihî merdâillâ ve munkiri fezâilihîm ecmerîn min el-âni ilâ ligâi yevmiddîn amma ba'd rabbi şirah li sadri ve yessir li emri ve ahlul ugdeten min lisani yefkahu kavli bi hakki zahra ve abiha ve berliha ve beniha ve sirril mustevdar fiha ibadallah usikum ve nefsi bi tegvallah ve tegvel kulub özümü ve siz aziz ve değerli müminleri Allah'ın emirlerine riayet elemeye davet edirəm. Şükürler olsun Allah'ın sonsuz əzəmətinə, lütfünə, mərhəmətinə, inayətinə ki, Allah bizi yenidən öz evində bir arada cəm elədi. Allaha sonsuz həmdlər olsun ki, Allah bizim layiq olduğumuzdan da artıq böyük neymətləri bizə lütf eləyib. Allaha həmd olsun ki, Allah bizə özünün icazəsi ilə, özünün ibadət və itaətinə müvəffəq eləyib. Allahın da verirəm, öz Allahlığına xatir, Allah bu böyük neymətlərin ölən günümüzə qədər əlimizdən almasın. Dünya müsəlmanların bir-birinə qarşı rafu mehriban qərar versin. Müsəlmanlar və möminlər arasında təfriqə və fitnə salanların hidayət yerləri yoxdursa, Allah tezliklə xaru zəlil eləsin. Keçən cümə Həzrəti İslam Peyğəmbərinin və Hazreti İmam Sadiq əleyhissalamın eyni məğzidə olan hədislərində qalmışdıq. Hazreti İmam Sadiq əleyhissalam deyirdi ki, atam İmam Baqir əleyhissalam buyururdu ki, mən bunu Hazreti Əmirin, Hazreti Əlinin kitabından bu hədisi oxudum. İnnəl müminə yumsi və yusbihu həzinən və la yəsləhu ləhu illa zalik. Səhər mümin süpün açar və yaxud axşam gələr çıxar, mümin ancaq qəm qüssədə olar. Əgər bu yollarla olmasa, heç kəs islah oluna bilməz. Hər bir müminin İslahatı onun qəm qüssəsindədir. Möminlərin halətlərindən biri budur ki, qəm qüssədə olarlar. Baxın, müxtəlif növ hədislər var ki, Hazreti Peyğəmbər buyurur ki, möminin qəmi qəlbində olar, sevinci və gülərüzlüyü üzündə. Möminin şadlığı qəmindən görsənər, Allah kömək olsun. Möminin qəmi qüssəsi qəlbində olar, amma şadlığı üzündə. Bəzi hədislərdə biz baxırıq ki, deyir ki, Hazreti Peyğəmbər və İmam Sadiq əleyhissalam buyurur ki, möminlərin qəmi onların islahat yollarıdır və möminlərin halətinin biri budur ki, bütün hallarda qəmi qüssəli olarlar. Möminlərin qəmi qüssəliyi kimləri sən narahat eləyəcək simavi baxımından deyil. Ki, o qədər məsələn simadan qəmi qüssə yağa ki, insanlar sənin halətindən düşkün olarlar. Baxın, ən çox əzab və əziyyəti görən, ən çox zülümü görən, ən çox əziyyətə məruz qalan məsumlar əleyhümussalamın barəsində hədislər buyurur ki, daim insanlarla güləriz, güləriz və təbəssümlü olarlar. Məsələn, müəyyən hədislər var tarixdə biz baxırıq, bəzi tarixlərdə gəlir ya müəyyən hədislərdə ki, məsumlardan deyərlər, məsələn, Həzrəti İmam Həsən ağanın yanında bir hadisə baş verdi, imamın çöhrəsi dəyişdi. Ya Həzrət Peyğəmbərin yanında bir hadisə baş verdi, Peyğəmbərin çöhrəsi dəyişdi. O Nur surəsində olan ayə kimi ki, Həzrət Peyğəmbərə bir nəfər gəlir, deyir ki, ya Rasulallah, bu ayə nazil olub ki, məsələn, bir dənə zinakar qadınla kişinin gərək 4 dənə şahidlə tapıla. Məsələn, deyir, bir nəfər gəldi, evində belə bir haləti tapdı, neynəsin axı? Bu 4 şahid gedib gətirənə kimi bu iş həllini tapıb, qurtarıb, çıxıb gedəcək, sonra məsələnin həlli tapılmayacaq. Nələr? Ravi deyir, gördüm Həzrəti Peyğəmbərin simasında böyük narahatçılıq görsəndi. Misal, bu cür nə qədər müəyyən hədislər var ki, müəyyən hallarda biz baxırıq Peyğəmbər və Ali Peyğəmbər, din rəhbərləri, məsumlar, yer üzündə Allahın öcətləri sima cəhətindən narahat olublar. Əbəsə və təvəllə o ayə ki, nazir olanda deyirlər, Həzrəti Peyğəmbərə nazir oldu, bir kör kişiyə üzün turşutmuşdu, məlum məsələdir. Bu üçüncü xəlifənin barəsində nazir olmuşdu. Həzrəti Peyğəmbər, yəni, heç kəsə üz turşutmaz, illa müəyyən adamlardan başqa, istisnai hallardan başqa. Bəs hədislər niyə deyir, möminlər qəmo qüssəli olarlar? Bu qəmo qüssə möminlərin zahirdə cəmaatla davranışda və görüşünə aid hallar deyil ki.
Bu gəm o qüssə insanın daxilən keçirdiyi narahatçılıqlardır. Daxilən yaşatdığı narahatçılıqlardır. O qəm o qüssənin də keçən cümələrdə səbəbini demişdik. Onlar hamısı insanın aqibətinin necə olacağı barəsində nigarançılığıdır. Ki mən yaşadığım halda öləndə sağlam ölüb Allaha ömrümü Allah istəyən kimi təhvil verəcəm ya verməyəcəm. Öləndə mənə Allah behişt vəd verəcək ya cəhənnəm vəd verəcək. Möminlərin nigarançılığı bundan olar. Daxili qəm o qüssəsi bundan olar. Başqa məsələ deyil ki. Başqa bir giriftarçılıq deyil ki, məsələn, dünyanın adı halından bizim halımız digərqin olur. Münqəlib olduq, halımız dəyişir. Möminlərin haləti bundan ibarət deyil. Möminlərin haləti aqibətinin necə olacağından nigarançılıqdır. Həzrət İmam Sadiq əleyhissalam deyir, imanın qalacaq sabit şərtlərindən biri budur. Gərək daimi daxili nigarançılığı əldən verməyəsən. O nigarançılıq ki, aqibətin necə olacağın? Düşünməklə bağlı olan məsələlərdir. Və müəyyən hədislərdə Həzrəti İslam Peyğəmbəri Muhammed Əl-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm bəzi nəsiyyətləri ki müsəlmanlara eləyib, məsumlar Peyğəmbərin müsəlmanlara elədiyi nəsiyyəti buyurur. Bax, diqqət eləyin. Baxırsan ki, bəzi hədislər məsumların öz dilindəndir. Məsumlar özləri nəsiyyət eləyir. Bəzi hallar var, bəzi nəsiyyətlər var ki, baxırsan, məsumlar onu Peyğəmbərdən rivayət eləyir ki, Həzrəti Rəsulullah səhabələrə belə deyərdi. Həzrəti Peyğəmbər bunu bu cür rivayət eləyərdi. Həzrəti Peyğəmbər bunu bu cür nəql eləyərdi. Səbəb budur ki, müsəlmanlara bir neçə mətləbi çatdırırdı. Bəzi müsəlmanlar var idi ki, indiki dünyanın vəziyyəti ki, kimi, Həzrət İmam Sadiqlə Abbasi xəlifələr arasında heç o qədər də fərqiyyətə malik döyüldülər. Yəni Mənsur Dəvaniq İmam Sadiq, o da bir din rəhbəridir, İmam Sadiq də bir din rəhbəridir. İndi o da istəyir din üzərində hakimiyyət eləyə İmam Sadiqdən. Bəzi insanlar bu cür idilər. Həzrət İmam Sadiq əleyhissalamın nəsiyyəti Peyğəmbər bu eləyərdi. Bir çox səbəbləri var. Biri bundan ibarət idi, müsəlmanların zehniyyətin qaytarardılar ki, Həqqi Peyğəmbər bizim barəmizdə söyləyib və bizim haqqımız var Peyğəmbərdən danışmağa. Baxın, İmam Həsən əleyhissalamın dövründə ən çətin dönəmlərdən biri nə idi? Muaviyyə ilə sülh məsələsi, sülh sazişi, Muaviyyə ilə sülh dönəmi. Mədayində İmam Həsən ağanın bir dənə xütbəsi var. Həqiqətən müsəlmanlar İmam Həsən ağanın ürəyini çox yandırıblar. Həqiqətən müsəlmanlar İmam Həsən ağanı küçələrdə girinc qoyublar bir mənada da. İmam Həsən əleyhissalam dərdin deməyə müsəlman tapmırdı ki, niyə mədayinə gəlmişdi İmam Həsən əleyhissalam? Küfür məntəqəsindən gəlməmişdi ki, müsəlman məntəqəsindən İmam Həsən mədayinə pənah gətirmişdi. Bir müsəlman məntəqəsindən başqa müsəlman məntəqəsinə. Səbəb nə idi? Bir müsəlman məntəqəsi İmam Həsəni qəbul eləmişdi. Başqa müsəlman məntəqəsi İmam Həsənin qanına susamışdı. Səbəb görəsən nə idi? İmam Həsən əleyhissalam bunların hamısının İçində mədayində bir dənə mətləbə toxunub. O da bundan ibarət idi ki, müsəlmanlara buyurdu ki, Muaviyyənin məni ilə sülhü, mənim Muaviyyə ilə sülhümün şərtləri var. Və Muaviyyə mənə bir şey təklif eləyib. İndi baxın müsəlmanlara İmam Həsən ürək ağrıdan sözlərlə, ürək yanğısı ilə nə deyir. Buyurur ki, müsəlmanlar siz bundan qabaq Suffeyində, Cəməldə, Nəhrivanda, siz bəzi hallarda, xüsusən Nəhrivanla Cəməli buyurur ki, siz Nəhrivanda və Cəməldə qalib olmuşsunuz. Buna görə ki, siz o zaman qalib oldunuz ki, siz o zaman dininizi dünyanıza satmadınız. Allahın dinin dünyanızdan aşağı səviyyədə bilmədiniz. Siz o zaman bu haldaydınız. Çox təəssüf olsun, bugünkü halda siz dininizi dünyanıza satmışsınız. Dininiz sizin üçün dünyanızdan aşağı səviyyədədir. Sənin dininə gələn bütün hörmətsizlikləri qəbul eləyirsən və onun hamısından keçməyə razıdan rizayətin var. Amma dünyan üçün bir dənə zərər gələn yerdə dərhal nə inirsən, haqqın difasından əl çəkirsən, haqqın müdafiəsindən əl çəkirsən və yaxud bəzən bir zülmü tərif eləməyə özünə vacib bilirsən, özünə borc bilirsən, bəzən bir zülmün barəsində tərifatı özünə müəyyən hallarda səbəb götürürsən, bəhanələr ki, heç biri məsumların həyatında baş verməyib. Siz o zaman ki, qalib oldunuz buna görə ki, dininiz dünyanızdan aşağı üstünüydü. Siz dünyanızı dininizdən aşağı tutmuşdunuz, əvvəla dininizi qorumuşdunuz, dininizin içində Allahın dininin qaydaları ilə siz dünyanızı qazanırdınız. Allahın dinini satıb dünya qazanmırdınız. İndi fərqiniz budur o zamanla, Nəhrivandan,
Cəməldən. İkinci budur ki, siz o zamanlar bizə itaat eləmişdiniz, bizi ilə beyyət bağlamışdınız, biz də sizlə beyyət bağlamışdınız. Siz o zaman din öz əhdinizin üstündə vəfalı qalmışdınız, amma bu zamanda öz əhdinizdən, vəfanızdan dönmüsünüz. Amma biz o vaxta bağladığımız əhdimizə bu gündə vəfalıyıq. Fərqi budur ki, siz ondan üz döndərmişsiniz. Siz, mən deyir, baxıram, ətrafıma cəm olanlar iki qrupdular. Bir qrup Cəməldən Əhrivanda ölənlərinin İntiqamını almağa gəliblər. Bir qrup da ölənlərinə Cəməl və Nəhrivanda ölənlərinə ağlamaq istəyirlər. Belə bir qrupun arasında İmam Həsən əleyhissalam tənha qalmışdı. Belə bir cəmiyyətin arasında və bir qrup da gəlib dünyada bu müharibədə qənimət tamahına gəliblər ki, sülh olar, müharibə olar, bizim də müharibə və ya sülh şəraitində müsəlman kimi öz payımız olar. Belə bir toplum cəmiyyətdə məsumlar həmişə tənha qalıblar, məsumlar həmişə əziyyət çəkiblər. Məsumların düşmən tərəfdən çox, bu cür dostlar tərəfdən əziyyəti çox olub. Məsumların haqqını belə müsəlmanlar qəsb eliyiblər. Məsumların haqqına zülmü belə müsəlmanlar qəsb eliyiblər. Bu cəhətdən İmam Sadiq əleyhissalamın da zamanı belə bir zaman idi ki, belə bir müsəlmanlarla İmam Sadiq əleyhissalam əhatə olunmuşdu. Məsumlar bəzi dönəmlərdə bəzi sözləri peyğəmbərdən bu cəhətdən neynirlər, rivayət eləyirlər. Hazreti İmam Sadiq əleyhissalam buyurur ki, La rahatə lil mümin ələl həqiqəti illa ində liqa illa. Həqiqətdə möminlərin rahatçılığı Allahla görüşdən başqa heç bir yerdə baş verməyəcək. Həqiqətdə möminlərin rahatçılığı Pərvərdigarı aləmin məhzərinə qayıdan vaxtı. İnna lillah və innə iləyhi raciun ayəsin ki baş üzərində oxuyarlar. Bəzi möminlər özlərinin son günlərində bu ayəni oxuyarlar. İnna lillah və innə iləyhi raciun. Bilərlər ömürlərinin sonudur. Və yaxud o kəslər ki onlar dünya adan köçəndən sonra onların baş üzərində oxuyarlar. İmam Sadiq əleyhissalam deyir, əgər möminsizsə imanınızda sabit qalmışsınızsa belə bir zamanda siz yalnız və yalnız belə bir gündə rahatçılıq taparsınız. Başqa günlərdə heç vaxt rahatçılıq tapa bilməzsiniz. İmam Baqir əleyhissalamın ən yaxın səhabələrindən və tələbələrindən dostlarından olan Həmran İbni Əyun bilirsiniz. İmam Baqir əleyhissalama çox xüsusi əlaqəsi var idi. İmam Baqir əleyhissalama buyurur ki, Yəbnə Rəsulillah, bi nəfsi ənt, canım sənə qurban olsun, ağa. Mən səni ilə bəzən bir yerdə olanda elə bir halda oluram ki, tamamı dünyanın işləri güclərindən ayrılıram. Qəlbim dolanır axirətə tərəf. Sanki axirət aləmin seyr eləyirəm, həqiqətin görürəm. O qədər rahat oluram. Dünyadan tamamən əl üzürəm. Qəlbimdən ki, onun məhəbbəti çıxır, baxıram, mənə xüsusi rahatçılıq gəlib. Nigarançılıq qəlbimdən gedib. Elə ki sizdən ayrılıram, baxıram ki, gəlirəm evimlə, aləmlə, uşağımla, cəmiyyətimlə əlaqə qurandan sonra baxıram halım dəyişib. Yəbnə Rəsulillah, bu nifaqın, münafiqin əlamətləri və hallarından deyil ki. Həzrət İmam Baqir əleyhissalam buyurdu ki, səhabiyə buyurdu ki, yox, bu nifaqın və münafiqliyin hallarından deyil. Həzrəti Peyğəmbərə səhabələr buyurdu ki, İmam Sadiq Baqir ağa ki, səhabələr bu sözü Həzrəti Rəsulullaha deyərdilər ki, ağa Rəsulullah, biz belə bir hala düşürük, bizim ölsə aqibətimiz necə olar? Biz belə bir halda rahatçılığı səni ilə tapırıq, səndən ayrılanda halımız da dəyişir. Bu halla biz ölsək cəhənnəmə gedərik. Həzrət Peyğəmbər buyurdu, xeyr, bu halla cəhənnəmə getməzsiniz. Adəm övladının halı dəyişkəndir. Adəm övladının halı müxtəlif formalara düşəndir. Adəm övladı əvvəlin halda ki qalsa, tamamı dünyadan üzülüb, nigarançılıq qəlbindən çıxıb rahatçılıq olsa, mələklər ona behişti müjdə verərlər dünyada. Baxın, bəzi insanların dünyada tapdığı bütün əzab və əziyyətlərin hamısı dünyada qəlbi aramçılıq və qəlbi sakitçiliyə görə onu heç nəylə dəyişmir. Görərsən bir cəmiyyət, bir qohum, bir əqraba, bir nəsil, bir şəhər bir insanı bir məsələsinə görə qınıyar, amma özünün qəlbində aldığı rahatçılıq və özünün qəlbində tapdığı sakitçilik onun axirətdə olan sanki behişt müjdəsidir. Bunu heç nəyə dəyişməz. O bəzi insanlar ki, həqiqətin şirinliyin dadıblar, onu heç kim yoldan ayıra bilməz. Ona heç kimin təsiri ola bilməz. O qədər sabit qədəm qalırlar ki, insan hallarının dəyişkənliyində imam buyurur, əvvəlin halda peyğəmbər buyurdu qalsa bunlar behişdə gedərlər. Hətta onların aramçılığı dünyada onlara behişdin müjdəsidir. Ki bütün cəmiyyətin hər nə halı ola, hər nə təziqi ola, hər nə məhdudiyyəti ola, hər nə qadağaları ola, amma onun daxili aramçılığı ona behişd müjdəsi verər və onu heç kimdən ayırmaz. Nişapurda bir nəfər var idi, Əbu Osman, ki böyük
şeyhlərdən biri idi. Deyir, bir nəfər var idi, həmən Nişabur'un tacirlərindən biri, çox imkanlı tacir idi. Səfər eləyəndə gətirdi kənizlərindən biri mənə əmanət verdi. Dedi, şeyh, bunu sənə əmanət eləyirəm səfərdən qayıdanda, bunu səndən alacam, əmanəti səndən alacam. Bunu sənə əmanət elədim, səni də tapşırdım, bunu da tapşırdım Allaha. Şəhərdən çıxdı, Nişapurdan başqa bir məmləkətə səfər eləyirdi. Həmən bu şeyh Əbu Osmanın gözləri düşdü bu kənizə. Baxdı ki, çox gözəl bir dənə xanımdır, gözəl siması var. Qəlbində buna qarşı xüsusi bir məhəbbət oyandı. Bizdə deyərlər, tam mənada aşıq oldu, vuruldu buna. Amma bilmədi məsələni kimlə bölüşə, Allahın bir əmanətidir, bunu neyniyə, buna nə deyə, necə eləyə ki məsələni, bu əmanətdir, buna xəyanət olmaz, Allahın haramları, təqvası var, bunu qoymur o harama gedə. Gəldi öz ustadı ilə bunu məsləhətləşdi ki, belə bir hal yaşamışam, neyniyim. Ustadı buna dedi ki, sənə məsləhət görürəm, gedəsən Rey şəhərinə. Rey şəhərində Şeyx Yusifi tapasan, Yusifdən bunun məsələnin izahatını alasan və məsələnin həlli yolunu tapasan. Səfər yükümü bağladım, deyir, gəldim mən Şeyx Yusifin Rey şəhərində axtardım. Bir küçədə ki, onun evini axtarırdım, gördüm ki, belə əyyaş adamlar, nadan adamlar, cahil adamlar, dindən bir xəbər adamlar, Allahın hüquqlarını tapdalayan bir qrup cəm olublar. Məndən soruşdular, sən Yusifin evini axtarırsan, bu Yusif ki, narahat adamdır, belə münafiq adamdır, əhli fəsad adamdır. Barəsində gördüm, xoşa gəlməz sözlər dedilər. Çox narahat oldum, qayıtdım Nişapur şəhərinə. Gəldim ustadıma, dedim ki, usta, sən mənə göndərdiyin o qapıda ki, mən cəmahatdan onu soruşdum, barəsində bu qədər sözlər dedilər. Deyir, ustad, mənim sözümə heç əslən də bir fikir vermədi. Yenidən mənə məsləhət gördü ki, sən gərək qayıdasan Rey şəhərinə, Şeyx Yusifin o müqəddəs nəfəsindən bəhrələnəsən. Gərək onun müqəddəs nəfəsi sənə deyə. Təzdən səfər elədim Rey şəhərinə. Gəldim Rey şəhərində, həmən Şeyx Yusifin evini tapdım. Gördüm ki, onun ətrafında, o məhəllədə pərvərdigara hamısı günah əhli, fəsad əhli, ey şişrət əhli, nələr var bu küçədə. Gəldim Şeyx Yusifin evinə girəndə, gördüm ki, evin bir küncündə bir uşaq əyləşib, çox gözəl siması var. Başqa bir küncdə bir cavan oğlan əyləşib, əlində şərab camı. Heyrət məni təzdən götürdü, şək şübhə tamamən bu şəklərimin, şübhələrimin üstünə gəldi. Soruşdum ki, Şeyx Yusif, məni belə bir ustadım göndərib sənin qapından, mən öz məsələmin həllini tapam, bu nə haldır? Deyir, mənə dedi ki, əyləş, narahat olma, nicaran olma, məsələnin mən sənə əsli səbəbin, illətin deyərəm. Bu gördüyün evlər ki var, bunlar mənim dostlarımın, qohum əqrabalarımın evləri idi. Bir dənə zülməhli zalim bunun hamısını aldı, bircə mənim evimi almadı. Və bunları da bu yerlərə yerləşdirdi. Aldı o adamlara verdi ki, onlar Allahla düşməndilər. Təkcə mənim evimi almadılar, qaldım bunların məhəlləsində. O evində gördüyün uşaq ki var, əlində şərab camı. Əslində o şərab camının içində sirkədən başqa bir şey yoxdur. O haram bir işdən, haram bir içkidən istifadə eləmir. Dedim, şeyx, niyə bu cür eləyirsən ki sən? Bu insanlar sənin barəndə bədgüman olsun. Deyir, istəmirəm məni insanlar əmanətdar tanıyalar, gətirələr kənizlərim mənə verələr ki, mənə əmanət eləyələr. Gedəndən sonra gözüm sataşar ona, görərəm, aşıq olaram ona, eşqim ona oyanar, sonra da qəlbim nicaran olar. İstəmirəm heç kimin əmanətinin məhəbbəti qəlbimə dolsun, mənim qəlbimdə nicarançılıq yaransın. Əbu Osman deyir, düşdüm ağanın ayaqlarına, dedim ki, ağa, məni ustad düz qapıya göndərib. İndi bildim sən mənə nəyi deyirsən ki, həmən gündən deyir, o qəlbimdən də o məsələni çıxartdım. Bildim ki, bu arif adamdır, heç nədən xəbəri olmadan, indiki kimi deyil ki, məsələn, telefonla o bir ustad ona zəng eləyə ki, bir adam göndərirəm yanına, onun məsələsi budur, ona danışarsan, əlaqəyi telefonu da olmayıb ki. Bu cür rabitələri dolmuyub. Deyir, bildim da bu kişi hardan mənə cavab verdi. Dedi ki, o dünyanın işləri ki qəlbimizə dolar, onların nicarancılığından qurtara bilmərik. İstəyirəm elə cəmahat məni əmanətdar bilməsin. Bu cür fəsad əhli tanısalar da, amma Allahla öz aramda qəlbim ki rahatdır, bilirəm Allah bunun barəsində mənə nələr vəd verir. Pərvərdigara, səni anda verirəm rəhmətinə xatir. Bizə Həzrət İmam Sadiq əleyhissalamın buyurduğu qəlbi rahatçılığı lütf elə. Pərvərdigara, səni anda verirəm rəhmətinə xatir, iki dünya bizi rəhmətindən ayrı salma. Pərvərdigara, səni anda verirəm Həzrəti Peyğəmbərin məqam o mənzilətinə bizə gözəl aqibət lütf elə. Pərvərdigara, bizi qəlbi nigarançılıqdan amanda saxla.
Pərverdigara dünya ve ahiretimizde bize izzetli ve şerafetli yaşayış ve ölüm nesip elə. Maddi, mənəvi, cismani, ruhi, bağlı qapısı olanlara İmam Kazım əlləriylə azadçılıq lütf elə. Pərverdigara Həzrəti Höccətin zuhurun təcil elə. Gəlişi ilə dünya müsəlmanlarına fərəc inayət elə. Dünya müsəlmanlarına zülm eləyənləri xar o zəlil məhvu nabud elə. Ağanın sayəsində rəhbər müəzzəm və sail füqəhanı, üləmanı, ürəfanı, xütəbanı yerin göyün bəlasından hifz elə. Allah rəhmətindən verdiyim bu böyük neymətləri imadam əl ömür əlimizdən alma. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad allahu samad. Ləm yəlid və ləm yulad və ləm yəkul ləhu kufuvən ahad. Sadaqallahu l-aliyyul razim. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuh. Allahümme salli ala Muhammedin və ali Muhammed. Əuzu billahi minəşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin ve salatu ve selamu ala seyyidina ve nebiyyina ve habibi kulubina ve şefii zunubina Ebil Qasimi Muhammed. Ve alihi teyyibine tahirine mükerremine müntecebine ve la'nu ala erdaihi merdaillah ve munkiri fezailihi mecmarin minel an ila ligai yevmiddin. Amma ba'd rabbi şrah li sadri ve yessir li emri ve hlul ugdeten min lisani yefkahu kavli bi hakki zehra ve ebiha ve berliha ve beniha ve sirril mustevdar fiha. İbadallah, usikum ve nefsi bi teqvallah ve teqvel qulub. Esselamu ala aleyyin emiril mu'minin ve ala al-Hasan vel Hüseyin seyyide şebabi ehlil cenneti yecma'in ve ala aleyy ibn al-Hüseyin zeynel rabidin ve ala Muhammed ibn aleyyin bagir ilmen nebiyyin ve ala Cafer ibn Muhammedin s-sadik ve ala Musa ibn Cafer'in il-Kazim ve ala aleyy ibn Musa al-Rıza ve ala Muhammed ibn aleyyin il-Cevad ve ala aleyy ibn Muhammedin il-Hadi ve ala al-Hasan ibn aleyyin il-Zakiy il-Askeri وعلى الحجة ابن الحسن القائم المهدي صلى الله عليه وسلم. Allaha sonsuz həmdlər olsun ki, Allah bizə öz evində, özünün hüquqlarından, Peyğəmbər məktəbindən danışmaq və eşitmək lütfün halımıza şamil elədi. Həzrəti İmam Sadiq əleyhissalam buyurur ki, Səlasətun lilmümin fihinnə rahətun. Möminlər üçün üç dənə də başqa yerdə rahatçılıq və aramçılıq var. Onlardan biri budur ki, darun vasiə, geniş evdir. Hansı geniş ev? Tur avratəhu və su əhalihi minən nas. O geniş ev ki, onun öz əhli əyalın, övrətin, xanımın, əhli əyalın, evin əhlin qoruyar və bir də onun insanlardan onun pis halından qarşısını alar. Ki geniş evdə məqsədə baxın, geniş evdə məqsəd onun böyüklüyü və kiçikliyinin həcmi cəhətindən deyil. Geniş ev o evdir ki, o evdə Allahın hüquqları qorunur. O evdə məsələn, hədisin zahirindən budur ki, insan məsələn evində istədiyi kimi yatır, istədiyi kimi durur misalda. Ki məsələn o iki çöldə o cəmiyyətin halında arasında o halda ola bilməz ki evində ola bilər. Hədisin zahiri mənası bir budur ki insanları bu cəhətdən insanların eybin qoruyur. Evində xanımı var namusun qoruyur. Başa çıxdı evində gəzir amma evi var onu heç kim daxildə görmür. Hədisin zahiri mənası budur. Amma hədisin əsli mətləbdə mənalarından biri budur. Geniş o evdir ki o evdə Allahın mələklərinə yer var. Geniş o evə deyərlər ki, o yerdə Allahın mələklərinin gəliş-gedişinə icazə verilib. Düzdür biz deyərik ki, Allahın mələkləri bəyən bizim icazəmizə bağlıdır. Allahın mələkləri Allahın iradəsi ilə, Allahın istəyi ilə gəlib gedərlər. Düzdür mələklər Allahın iradə və istəyi ilə gəlib gedərlər. Bir evdə ki, fəsad var, bir evdə ki, günah var, bir evdə ki, eyş-işrət var, bir evdə ki, Allahın hüquqları tapdalanır. Mənası budur, o evə Allahın iradəsi yoxdur mələklər gələ gedə. O ev sahibi mələyə evində yer verməyib. Geniş evdə məqsəd budur ki, o evə şeytanın qapıları, o evin qapıları şeytanın üzünə bağlıdır. O evdə içki içilməz, o evdə oruz tutular, o evdə namaz qılınar, o evdə qibət olunmaz, o evdə böhtan olunmaz, o evdə zina olunmaz, o evdə Allahın hüquqları tapdalanmaz. Belə bir evə deyərlər geniş bir ev.
Məsumlardan hədis var. Evlərin ən yaxşısı o evdir ki, orada Allahın kitabı oxunar, Allahın şəriəti oxunar. O evdə bəzən məsumlardan hədis var, buyurur, ən fəzilətli və bərəkətli ev o evdir ki, o evdə bizim adımıza məclis qurular, bizim adımız zikr olunar, bizim adımıza ehsanat verilər, məclislər bizim adımıza xatir qurular. O evlərə deyərlər, böyük evlər. Birinci bundan ibarətdir. İkinci, vəmrətun salihətun tu'inuhu ələ əmrid dünya vəl axirə. Möminlərin rahatçılığının ikinci şərti budur ki, onun evdə bir xanımı ola, dünya və axirət işində ərinə kömək eləyə. Dünya işində də, axirət işində də, hər iki işdə ərinin xidmətində ola. O evə deyərlər, rahatçılıq evi. Üçüncü, vəbnətun və əxuxtun yuxricuha min mənzilihi bimautin əv bitəzvic. Üçüncü bir evdə ola, o evin sahibinin ya qızı ola, ya bacısı ola. O ikisi evdən onu ya ölüm üçün öləndə evdən çıxardarlar, ya izdivac üçün. Onu başqa şeylər üçün evdən xaric eləməzlər. Hər kimin evində bu şərait var, Həzrət İmam Sadiq əleyhissalam deyir, belə bir evlərin sahibləri, möminlər rahatdılar və nigarançılıqdan amandadılar. Bir nəfər nəql eləyir, mən Kəbənin kənarında İbn Abbasla əyləşmişdim. Deyir, bir nəfər gəldi İbn Abbasa, dedi ki, İbn Abbas, biz həc səfərindən qaydanda Səffah adlı bir dənə məntəqədə həclərdən biri dünyasını dəyişdi. Deyir, bunun üçün orada bir dənə qəbr qazdıq, qüsul kəfənin elədik, qəbr qazdıq, bastırmağa gördüm ki, deyir, bunun qəbrindən bir neçə dənə ilan çıxdı. Deyir, oranın üstünü torpaqladıq, başqa bir yerdən qəbr qazdıq, gördük həmən yerdən. Bu sayda bir neçə dənə qəbr qazdıq, təzdən üstünü bastırdıq onun həmən torpaqla, hamısından ilan çıxdı. Səbəbi nə idi görəsən? İbn Abbas dedi ki, onun hər yerin qassaz belə, onun qəbrindən mütləq ilan çıxmalıdır. Səbəbi də bundan ibarətdir ki, o elə bir işə mürtəkib olub ki, Allah onun hətta bu həcc səfərində belə qəlbinə bir rahatçılıq verməyib. O nigaran gəldi bu həccə getdi. Onun qəlbində rahatçılıq yoxdur. Bəzi hədislərdə var, məsumlar buyurlar, o adamların heç vaxt qəlbi rahat olmaz ki, onların boynunda insanların haqqı var. O adamların qəlbində nigarançılıq var ki, onların haqqı, digərlərin haqqı onun boynunda qalıb. Həmən bu ravi deyir, mən İbn Abbasla ki görüşdüm, bunu dəfn olundu, bunu dəfn elədik, qayıtdıq. Hətta yox, rivayət bu cürdür. İbn Abbasa deyir ki, neçə dənə yer qazmışıq, hamısından ilan çıxıb, bunu necə eləyək? İbn Abbas deyir ki, elə bir yerdə qazın qoyun ora, haranı qazsaz oradan ilan çıxacaq. Deyir, bunu dəfn elədik, gəldim mən bunun yaşadığı yerə, xanımın tapdım. Xanımına dedim ki, xanım, sənin bu yoldaşın necə bir insan olub? Bunun yaşayışından mənə danış. Deyir, xanım mənə danış ki, mənim ərim un satandı. Elə məsələn, bizim aləmizin də dolanışığın o halal zəhməti ilə çıxardır. Özü də mömin adamdır, ibadəti, taəti yerindədir. Deyir, dedim ki, axı bir nəsə səbəb olmalıdır bula. Bunların heç biri səbəbsiz deyil. O bizim dostlardan biri var idi, bu yaxınlarda görüşdüm. Qapının çölündə açar qoymuşdu. Deyir ki, mənə, dedi, bilirsən o qapının açarını niyə qoymuşam? Dedim ki, yox, bilmirəm. Dedi, hər dəfə gələndə dostlar soruşur, sən nə əcəb soruşmadın, ona görə soruşuram. Hamının diqqətini cəlb edir ki, niyə sən çöldən qapının açarının üstündə qoyursan? Dedim ki, yaxşı, de mən də bilim də, o dostlara demisən. Dedi ki, heç vaxt heç kimin qapısını bağlamamışam. Ona görə nigaran deyiləm ki, Allah mənim qapımı bağlatmaz kimin səliylə. Heç kəsin qapısını bağlamamışam. Ona görə də daim üstündə qoyuram ki, heç kəs məni qapımı bağlayıb çıxıb getməz. O fəsadı mənə eləməz. Hər bir işin bir səbəbi var, bir illəti var. Deyir, xanımı dedi ki, valla ərim un satan olub. Amma o neylər var, qarqular. O qarquları bəzən üyüdərdi, qatardı, onun içinə satardı. Bu işi də var idi. Hərdən ələ gəldiyi, o gətirdiyi unu bu cür bundan qarışdırar. Deyir, mənə səbəb aydın oldu ki, bunun bu nigarançılığı, həccə gəlib gedən nigarançılıq vaxtı, eynən də bu qəbirdəki ilanların səbəbi bundan ibarət imiş. Aləmdə İmam Sadiq əleyhissalam deyir, hər nə əkmisiz onu biçəsiz. Hər nə əkmisiz onu biçəsiz. Bu qədər boş sözlər danışılan müsəlmanların hamısı bir gün bunun cavabını görəcəklər. Bu qədər atılan böhtanların bir gün cavabını görəcəklər. Bu qədər nahaq danışılan sözlər bir gün bunun əvəzini görəcəklər. Onlar ayları keçər, illər keçər, amma bunun tufanı çox möhkəm olacaq.
Hazreti İmam Sadık Aleyhisselam'ın dostlarıyla müxtəlif mövzularda, müxtəlif cür bəhsləri var bu cür İmam Sadık Aleyhisselam'la dostların. Dostlar deyir İmam Sadık her şeyin sonunda, məsələnin sonunda buyururdu ki, attığınız her addıma fikir verin, danışdığınız her sözden müğayyət olun, baxdığınız her yerden müğayyət olun. İmam deyirdi, and olsun canım əlində olan Allaha, heç biri əvəzsiz qalmayacaq. Hamısının Allah əvəzini sizə verəcək. Bəzən aleykümüsselam, bəzən hədislər var buyurur, insan dünyadan köçəndən sonra attığı addımların övladları görür. Bəzi hədislər var deyir, içkinin fəsadı o həddədir ki, 7 nəslə təsir qoyar. Ki, müxtəlif növ barəsində hədislər var. Ki, insan nə addım atıb onun, heç nə aləmdə nə olub, heç biri hədər getmir. Hamısı bir yerdə cəm olur. Zamanı çatdıqca insanlara təqdim olunacaq. Bəzən insanlar dünyada görürlər onun əvəzin, bir hissəsini görmürlər. Deyərsiniz, bəzi insanlar var, bu qədər nadanlıq, bu qədər cəhalət, bu qədər böhtan, bu qədər eybəcərliklə gəldi axırda, amma dünyada heç əvəzin çox görmədi. Onları bəzən Allah dünyada əvəzin çox vermir, buna xatir ki, axirət əzabını onun artıq eləyəcək. Onun qəbr əzabını artıq eləyəcək. Dünyada az verib ki, onu saxlasın qəbrə, bərzəxə, ondan sonra axirət aləmində onu rüsva eləsin. Heç nə əvəzsiz qalmayacaq. Pərvərdigara, sənə anda verirəm rəhmətinə xatir. Bizi həqiqi tövbəkarlardan qərar ver. Pərvərdigara, sənə anda verirəm rəhmətinə xatir. Günahlarımızı rəhmətindən əff elə. Allah səni anda verirəm rəhmətinə xatir. Allah səni anda verirəm Həzrəti Zeynəbin məzlumiyyətinə xatir. Allah səni anda verirəm məhzumların ehtiramına xatir. Həzrəti İmam Hüseyn ağanın Kərbəlada tək qalan anlarına xatir. Həzrəti Zeynəbin naləsinə xatir. Allah bizi vəzifəsini tanıyıb ona əməl eləyənlərdən qərar ver. Allah bizi lazımsız mühakimələrdən amanda saxla. Allah səni anda verirəm rəhmətinə xatir, bizi bəsirət əhlindən qərar ver. Haqqı görüb ona məhəbbət, batili görüb ona nifrəti bizə lütf elə. Allah Həzrəti Hüccətin zuhurunu təcil elə. Allah qəlbimizdə məhəbbətə layiq olanlara bizim qəlbimizdə məhəbbətə yer ver. Allah qəlbimizdə nifrətə layiq olanları nifrətin qəlbimizdə payidar elə. Allah onlar ki sevilməlidir, onlar ki hörmət olunmalıdır, onlar ki ehtiram olunmalıdır, məhəbbət olunmalıdır. Allah onların məhəbbətin bizə lütf elə. Allah onlar ki lənət olunmalıdır, Allah onlar ki nifrət olunmalıdır, onların nifrət və lənətlərin bizə lütf elə. Allah bizi ölən günümüzə qədər Həzrəti İmam Hüseyn ağadan ayrı salma. Allah iki dünya bizi özünün mələklərin, Peyğəmbər və Ənbiyanın övsiyanın qarşısında xar eləmə. Allah ağa Həzrəti Hüccətin gəlişi ilə dünya müsəlmanlarına fərəc ver. Allah bizə gözəl aqibət lütf elə. Allah Həzrəti İmam Əz-Zamanın sahəsində rəhbər müəzzəm və sail füqəhanı, üləmanı, ürəfanı, xütəbanı yerin göyün bəlasından hifz elə. Tərəfdarları müvəffəq, düşmənləri qabili hidayət döyürlər, məhv-ı nabud elə. Bismillahirrahmanirrahim. Qul huvallahu ahad, Allahu samad, lam yalid wa lam yulad wa lam yakul lahu kufuwan ahad. Sadaqallahu al-aliyyul azim. Wassalamu alaykum wa rahmatullahi wa barakatuh.